Xınalıq və köç yolu qoruğunun təmir bərpası üçün 6,6 milyon manat vəsait tələb olunur. Bu barədə Xınalıq və köç yolu Dövlət Tarix, Mədəniyyət və Etnografiya qoruğuna təşkil edilən media tur zamanı məlumat verilib. Bildirilib ki, əvvəlcə bu məqsədlə 4,4 milyon manat ayrılsa da, söküntü işlərinin artması və müəyyən problemlərin yaranması səbəbindən tələb olunan vəsait artıb. Xınalığın UNESCO-nun Ümumdünya İrsi siyahısına salınmasından bir il ötür. Bu münasibətlə, qədim yaşayış məntəqəsində Xınalıq və Köç yolu Dövlət Tarix, Mədəniyyət və Etnografiya qoruğunda strukturlaşdırma işləri tamamlanıb. Tarixi dəyərləri qorumaq məqsədi ilə 2020-ci ildən etibarən Xınalıqda qəzalı vəziyyətdə olan 60 evin bərpası üçün layihələndirmə işləri aparılıb. 41 ev təmir bərpa olunaraq sakinlərin istifadəsinə verilib. Ənənəyə uyğun olaraq təmir edirik, amma bir qədər müasirlik də var. Biz bu evlərin özünün içərisində sanitar qovşaqlar bərpa edirik, tikirik, yenidən sakinlərə veririk ki, turistlərin gələndə burada belə də normal şəkildə qarşılama olsun. Təhvil verdiyimiz evlərdə artıq turistlər qəbul olunur, adi otaqlar ayrılıb onlara, qəbul olunur və belə də qazançları da əldə edirlər. Evlər dövlət tərəfindən təmir olunur. Bizim ev, özüm deyirəm ki, ən qədim evlərdən biridir. Babamın babası da çəkmişlər. Yəni, tarixi çox qədimə gedir həqiqətən də. Və bizim evlərdə təmir olunub. Doğrudan da çox təhlükəli bir vəziyyətdə idi. İndi şükür Allah təmir olunandan sonra rahat nəfəs alıram. Yeah, I'm so happy to decide, you know, to come here to Azerbaijan, this beautiful country. Mən bura, Azərbaycana gəlməyə qərar verdiyim üçün çox xoşbəxtəm. Bugün çox gözəl kənd olan Xınalığı gəzirik. Çox maraqlı məkanda, dağların əhatəsində yerləşir. Burada insanlar özlərinə məxsus ənənələri qoruyub saxlayıb, yaşadırlar. Burada olmaq həqiqətən də çox gözəl təcrübədir. Xınalıqda 44 evin təmiri üçün 4,4 milyon manat vəsait ayrılıb. Bir evin təmiri üçün əlavə dəyər vergisi daxil olmaqla 100 min manat nəzərdə tutulurdu. Sonra isə söküntü işləri ilə bağlı problemlər yarandığından ayrılan vəsait daha 2,2 milyon manat artıb. Kəndin dağlıq reliyefə və sərt iqlimə malik olması isə yaranan əsas çətinliklərdəndir. Belə ki, hava şəraiti səbəbindən ilin yalnız 5 ayında təmir bərpa işləri aparmaq mümkündür. İndi biz evlərlə bağlı işlər aparılır, bərpa ilə bağlı. Amma eyni zamanda başlamış aşağıda parkinq nəzərdə tutulur, sanitar qovşaqları, gələcəkdə yəni bir neçə ticarət obyekti olmalıdır, dəstək göstəririk əhaliyə, şərait olmalıdır. Çünki gələn qonaqlar əksəriyyəti qalıva budur. Ona görə biz o şəraiti yaratmaq niyyətindəyik. Fuad Nağıyev əlavə etdi ki, gələn il hava şəraiti imkan verdiyi aylarda daha 19 evin təmiri bərpa işləri aparılacaq. Cəfər Talıb, Səadət Ayazqızı, İsmail Əmirli, ATV Xəbər, Quba.